Salam, bu dərsimizdə danışacağıq 20-ci əsrin 20-30-cu illərində dövlətlərarası münasibətlər. Yəni, Paris konferansından sonra olan proseslər və dünya necə oldu ki, 2-ci dünya müharibəsinə gəlib çıxdı? Hansı proseslər buna səbəb oldu? Və bundan əvvəl, yəni 20-30-cu illər proseslərinə baxacaq, görək nələr baş verdi? Deməli, konferansdan sonra qeyd etmişik burada. Söhbət hansı konferansdan sonra gedəcək? Təbii ki, Paris konferansından sonra. Yəni, ümumiləşdirsək, Versal-Washington sistemi. Biz bilirik ki, bu proses dünyada bütün problemləri həll edə bilmədi. Dövlətlərarası narazılıqlar oldu və artmağı da davam etdi. Bu proseslər nə idi əsasən? Dövlətlər hansı məsələlərdə razılığa gələ bilmədilər? Misal üçün, sərhədlər məsələsi, təzminat məsələsi, bu da nəylə əlaqədar idi? Qalib dövlətlər bu prosesləri maksimum öz xeyirlərini həll etməyə çalışırdılar. Yəni, loru dildə desək, hamı daha çox ələ keçirmək istəyirdi, hamı daha çox qazanmaq istəyirdi. Fürsət idi da, Almanya yıxılıb, yıxılana balta vuran çox olaq, yıxılıb deyəndə yıxıblar da doğrusu, indi günahkar idi, o mənada demirəm. Amma indi kim nə qopardı, qopardı idi. Və buna görə də razılığa gələ bilmirdilər. İndi burada nə qeyd etmişik? Natamamlıq. Baxın, natamamlıq həmin mənim dediyim o məsələ idi ki, yəni, Paris konferansı, yəni Versal-Washington sistemi dövlətlərarası münasibətləri tam tənzimliyə bilmədi. Hətta burada yaradılan millətlər cəmiyyətinin də fərsizliyi gedişatda görünəcək ki, heç bir şeyə müdaxilə edib nəyisə doğru düzgün tənzimləyə bilmirdi. Və sonraki Hitlerin atdığı addımları da biz görəcəyik, həmsinin Mussolini və digərlərinin. Dedi ki, borc və təzminat məsələsində də bunlar razılığa gələ bilmirdilər. Misal üçün, elə nümunə, məğlub dövlətlərdən biri, məğlub deməyək, qaliblər isə belə desək də, yəni separat sülh bağlandığına görə bir şey idi. Qaliblər sırasına çağırılmırdı. Paris konferansına da dəvət olunmamışdı Sovet Rusiyası. Yəni o inqilab baş verib olmuşdu Sovet Rusiyası və o dedi ki, mən Çar Rusiyası, Çarın aldığı borcların məadiyyatı yoxdur. Mən qaytarmıram. Borclanmışdı, axı onsuz da iqtisadiyyatı yaxşı vəziyyətdə deyildi, bir tərəfdən də özünün daxili problemləri də var idi. Nəysə, uzun sözün qısası, Paris konferansından sonra müəyyən konferanslar yenə oldu ki, burada olan münasibətləri tənzimləsinlər. Bunlardan biri də Genuya konferansı idi, 1922-ci ildə İtaliyada keçirildi. Hansı konferans? Genuya konferansı. Burada Genuya yaxınlığında Rapollo'da Almanya ilə Sovet Rusiyası arasında bir saziş imzalandı. Bu, əslində, bu hər iki dövlətin, çünki hər iki dövlət təcrid olunmuşdu. Almanya məlum məsələlərə görə məğlub idi, digər məsələlər. Sovet Rusiyasıdakı bu proseslərinə görə özünü təcrid etmişdi və burada başqa bir rejim artıq hakimiyyətə gəlmişdi Sovetlər və bunlar da təcrid edilir. Amma bu iki dövlət arasında iqtisadi müqavilə idi bu, qeyd edilən iqtisadi. Yəni, bu iqtisadi müqavilənin imzalanması bunların hər ikisinin təcrid olunmasından xilas etdi, belə desək, təcridçiliyindən son qoymuş oldu. Hansı hadisə oldu? Rapollo sazişinin imzalanması. Burada Sovet nümayəndə heyətinin tərkibində Nərman Nərmanov da var idi. Bilir ki, Azərbaycan SSR Xalq Komissarlar Sovetinin sədri olmuşdu Nərman Nərmanov. Və çarın borcları, bundan danışdıq artıq, çarın borclarını ödəməyi üzərindən atdı Sovet Rusiyası. Dedi, mənə onun heç bir aidiyyatı yoxdur. Sonra gələcək Rur böhranına. Rur böhranına gəlməmiş bu xəritə üzərində müəyyən proseslər var ki, onları deyim sizə, qarşıda da biz bu xəritədən yenə istifadə eləyəcəyik. 30-cu illərdə xüsusilə Avropada olan siyasi rejimlər göstərilmişdi. Deməli, baxın, bu yaşıl, açıq yaşıl rəngdə olan demokratik rejimlərdir. Misal üçün, Finlandiyadır, İsveçdir, Norveçdir, nə bilim, Britaniyadır, Fransadır. Bunlar da ki, onların nəzarətində olan ərazilər idi, İngiltərə, Fransanın, ona görə qeyd olunub. Sonra avtoritar rejimlər, yəni, avtoritar bir nəfərin qəti sözünün keçdiyi də, Lord ildə bunu dəfələrlə izah etmişik. Misal üçün, Polşa idi, Rumuniya idi, lap Türkiyənin özünü də deyə bilərik burada. Faşist rejimlər əsasən harda idi? Almaniyada idi, İtaliya idi ən əsas və kommunist də ki, SSR idi. Hətta faşistlərlə kommunistlər belə deyə, kəllə-kəlləyə gəlirdilər, amma 39-cu ildə bir də görəcəklər ki, bunlar arasında müqavilə imzalanır, gələcək o məsələlərə. Deməli, burada görsünüz, bir də bu hissə var, deyirik ki, burada faşist rəngində göstərib, bu Almaniya indi. Yadınızdadırsa, deməli,
biz ne demiştik? Demiştik ki, şərqi, daha doğrusu, qərbi Prusiyaya, Polşaya verildi, bir de Pozna. Baxın, Prusiya, qərbi Prusiya dedik de bu ərazi nəzərdə durur. Görürsünüz, Polşanın nəzarətindədir, şərqi Prusiya isə yenə də Almanya nəzarətində. Bu formada indi davam edir Rur məsələsi. Deməli, Rur böhranı nə idi, nə zaman baş verdi? 1923-cü ildə. Qabaq, lap buna biz Rur avanturası da deyirdik köhnə kitablarda. Avantura nə idi? Yəni, başlanıb, amma uğursuzluqla nəticələnən bir hərbi yürüş deyə bilərik, bir atılmış addım deyə bilərik. Rur böhranı niyə yaşandı? Fransa öz təhlükəsizliyini təmin etmək istəyir, həm də Almaniyadan təzminat almaq istəyir. Bu zaman onun qarşısında iki yol var. Ya hərbi yolu ilə qoşun yeridib Almaniyanı döyə-döyə bunu elətdirməlidir, İkinci yol hansıdır? Məlum məsələ, sülh yolu, yəni millətlər cəmiyyətinin vasitəçiliyi ilə bunu etməli idi. Amma Fransa birinci o yolu seçdi, yəni elə birinci yolu, yəni müharibə yolunu seçdi. Belçika ilə birlikdə ikisi hücum etdilər Rur hövzəsinə. Yəni Fransa planı nə idi ki, Rur daş kömür hövzəsində oranı müsadirə edəcək hərbi yolu ilə və Almaniyanı bu yolu ilə cəzalandırmaq istəyirdi. Baxın, Fransa və Belçika burada həmin əraziləri bir daha göstərək. Deməli, Belçika hansı ərazidir? Baxın, buradır. Fransa da bu hissədir. Yadınızdadırsa, Almaniyada Belçika ərazisindən Fransaya daxil olmuşdu və biz demişdik ki, Şlifin planı bir qüsur idi bunun üçün ki, düşünməmişdilər ki, Britaniya buna reaksiya verəcək. Deməli, Almaniyada, Fransa bunu eləyirdi. İndi baxaq Almaniyada vəziyyət necə idi? Almaniya elə öz xoşuna deyildi ki, yəni Almaniyanın vəziyyəti çox ağır idi, iqtisadiyyat dağılmış və inflyasiya hökum sürürdü, yəni pulun dəyərdən düşməsi var idi. Bu zaman Almaniya təzminatı ödəsəydi, belə deyək ki, ucuz, qiymətdən düşmüş pul, kağız pullarla, lazımsız kağız pullarla ödəyəcəkdi. Bu da təzminat alanları onsuz da sərf eləmirdi. Ona görə belə bir məsələ ortalığa atıldı ki, gəlin Almaniyanın iqtisadiyyatını dirçəldək, inflyasiya aradan qalxsın və o formada biz təzminatımızı alaq. Yəni, Almaniyaya alınan təzminatın vaxtını uzadaq, gözünü çıxarmayaq, düzəlsin, qaytarsın. Və təzminatın uzadılması prosesi fikri irəli sürüldü. Bu da ABŞ-ın dövlət xadimi Charles Dawes tərəfindən irəli sürüldü. 1924-cü ildə bir plan var idi, Dawes planı. Nə idi o? Təzminatın alınması uzadılacaqdı. Və bu proses belə gedəcək, Almaniya öz iqtisadiyyatını gücləndirəcək, düzəldəcək, yeni pul vahidi dövrəyə buraxılacaq, həmçinin ABŞ borclar verəcək Almaniyaya və bunun nəticəsində də Almaniya bu problemi həll edəcəkdir, təzminatın alınması problemini. İndi gəlin baxaq görək, bu Dawes planı dedik, loru dildə bunu necə yadda saxlaya bilərik? Yəni, baxın, bir adama siz borca pul vermişsiniz. O adamdan indi borcunuzu almaq istəyirsiniz. Bu adam da heç bir yerdə işləmir. Yəni, işsizdir, da bir qəpik gəliri yoxdur. Siz o adamı gedib vurub öldürsəz də, döysəz də, sizin pulunuz qaydacaq, xeyir olacaq, yox. Sadəcə itirəcəksiniz siz. Vurub öldürəcəksiniz, həbs yatacaqsınız, nə döyəcəksiniz, yenə də cəzalandırılacaqsınız. Bunun ən yaxşı yolu nədir? Gedirsən həmin adamın qulağından tutursan, deyirsən, qardaş, gedək səni işə qoyacam mən. Və yaxud ged bu işi gör, pul qazan mənim pulumu ödə. Və bu minvalla siz o işlədikdə artıq onun gəliri olacaq, onun pulunu alacaqsınız. Bax, Almaniyada belə etdi. Almaniyada bunu etdilər. Dawes planında bu nəzərdə tutulur. Dedi ki, gəl Almaniyanın iqtisadiyyatını gücləndirək, o pul qazansın və bizim pulumuzu qaytarsın. Dawes planının mahiyyəti bundan ibarət idi. İndi gedək qabağa görək, qabaqda nələr var? Yumşalma dövrü deyirik, həmin, bax elə bu təzminatla bağlı olan Dawes planından götürəcək yumşalmanı, Almaniyaya münasibətlər yumşaldı, Fransa-Almaniya yaxınlaşması baş verəcək burada, indi paktda da görəcək onu. Deməli, nə baş verdi? Yumşalma dövrü, neçənci illər ahət edir? 24-29, bir var bunu mən sadə yolla əzbərləyəm ki, 24-29-cu illər yumşalma dövrüdür, sabah da yuxudan duranda yadımdan çıxır ki, görsün yumşalma dövrü neçənci illər idi. Bir də var ki, deyirəm ki, 24-cü il bu Dawes planı ilə başlayacaq məntiq olaraq, yəni yumşalacaq Almaniyaya qarşı münasibətlər, nə vaxta qədər? Böyük böhrana qədər. 1929-cu ildəki böyük böhran hərə yenə gedəcək başının dərinə baxmağa və proseslər böyük böhran da dövlətlər arası ziddiyyətləri artıracaq və yumşalma bitəcək.
Bu formada yadda saxlayırıq. Və yumşalmanın daxilində olan, əsas o dövr üçün içərisində olan məsələlərdən biri də Locarno konferansı idi. Nə zaman keçirildi? 1925-ci ildə. Həmin bu Locarno konferansı gedişantında 1925-ci ildə Reyn təminat paktı imzalandı. Bu paktda əsasən, Fransa, Belçika, Almanya dövlətlərinin təhlükəsizliyi, bir-birinin sərhəd təhlükəsizliyi təmin edildi. Hansılar oldu? Fransa, Belçika, Almanya. Görürsünüz, üçü də sərhəddir. Bunlar təhlükəsizliyini təmin etdilər. Ümumilikdə bu paktda hansı dövlətlər? Böyük Britaniya və İtaliyada var idi. Yəni, ümumilikdə götürsək, Böyük Britaniya, İtaliya, Fransa, Belçika, Almanya arasında Reyn təminat paktı imzalandı. Baxın, adında təminat sözü var da, yəni bir-birinin təhlükəsizliyinə təminat verirdilər. Aydın oldu mu? Əsasən də sərhəddə baxanda biz nə görürük? Fransanı görürük, Belçikanı görürük, Almanyada bunların sərhədləri var idi üçünün. Bir-birinə təhlükəsizliyinə söz verdilər sərhədlərin. Həmçinin İtaliya və Britaniyanın da burada iştirak etdiyini qeyd elədik biz. Və bu yolla İngiltərə-Fransa, bir də İngiltərə-Fransa məsələsi biz bu 20-30-cu illərdə ən çox ön planda ABŞ-dan çox İngiltərə Fransa'yı görürük. Mühün sözləşməsinin özündə də görürük ki, deyirək, İngiltərə Fransa göz yumdu. Bəs ABŞ haradaydı? Çünki ABŞ təcridçilik siyasəti yürüdürdü. ABŞ-ın təcridçilik siyasəti yürütməsi dünya siyasətində bu dövrdə İngiltərə və Fransanı ön plana çıxarır, amma bunlar da o məsələnin ötəsindən gələ bilmirlər, aləm qarışır bir-birinə. Yenə də qarşıda görəcəyik. Ədalətsizlik, yəni İngiltərə Fransasında Versal sülhünün ədalətsizliyini də etiraf edirdi bu Reyn təminat paktı ilə. Bu demək deyil, elə Fransa durdu, dedi ki, ədalətsiz müqavilətdə bu belə demədi. Sadəcə olaraq, atdığı addımlardan göründü, adamlar düşmən kimi baxdıqları Almanya öz sərhədlərini artıq etibar etdilər. Onunla təminat paktı imzaladılar. Bu nə demək idi? Deməli, Almanya'ya qarşı ədalətsiz olduqlarını etiraf edirdilər, belə desək ki. Sonra bunun nəticəsi olaraq Almanya Millətlər Cəmiyyətinə üzv olundu 1926-cı ildə. 33-ə qədər, yəni nazistlərin hakimiyyətə gəlməsinə qədər bu Millətlər Cəmiyyətində Almanya təmsil olunacaq. Və Almanyanın Millətlər Cəmiyyətinə qoşulması isə artıq nə idi? Onun bərabər hüquqlu tərəfdaş kimi tanınması deməkdir. Yəni, Almanyanın, baxın, əlaqələndirir, iqtisadi blokadadan çıxması Rapollo sazişi ilə idi, bərabər hüquqlu tərəfdaş kimi tanınması isə Millətlər Cəmiyyətinə üzv olmasıdır. Yəni, dolayısıyla götürsək, Reyn təminat paktının, yəni Locarno konferansının nəticəsi idi. Yəni, Almanyaya artıq 26-cı ildə dedilər ki, qardaş, sən də bizdən birimizsən, oturacaqsan, bizlə bərabər hüquqlu olacaqsan. Yəni, Millətlər Cəmiyyətindəsən, məsələlərin həllində sən də söz sahibi olacaqsan. Davam edirik. Dünya, deməli, düzənində, dövlət-arası münasibətlərin tənzimlənməsində bir dənə də pakt var. Buna deyirik Briand-Kellogg paktı. Bu, deməli, Fransanın Xarici İşlər Naziri Aristide Briand və ABŞ-ın dövlət katibi Frank Kellogg-un təşəbbüsü ilə imzalandığına görə biz buna Briand-Kellogg paktı deyirik. Həmin paktda, nəzərdə 28-ci ildə 48 dövlət qoşulacaq, bir il sonra imzalanmasından, yəni 29-cu ildə SSR-i də bura qoşulacaq. Burada müharibədən imtina edilməsi deyirdi ki, bütün məsələləri dinc yolla həll edək, müharibələrdən imtina edək. Bu prosesdə, deməli, əslində yumşalma dövründə baş verən bir prosesdir. Yəni, 29-a qədər davam eləyir axı. Sonra burada təsvirdə qeyd etmişik Locarno konferansını, deməli, Daily Mirror qəzetində belə bir başlıqla vermişdi Britaniyada. Deməli, lap onu buradan silim ki, daha yaxşı görəsiniz. Deyir ki, müharibəni başa çatdırmaq üçün müqavilə imzalanması. İngiltərənin, yəni Daily Mirror qəzeti, Locarno konferansını bu formada təqdim etmişdi və gedişatından da gördük ki, həqiqətən də çox mühüm addım atıldı bu Locarno konferansında. Sonra burada qeyd etmişik böyük böhran. Baxın, hə, bu böyük böhran artıq bizim o yuxarıda danışdıqlarımızın hamısının yavaş-yavaş üstündən qabaqda xətt çəkəcək. Çünki böyük böhran artıq dövlətlərin bir-birindən uzaqlaşmasına və bir-birinə qarşı belə deyək ki, mübarizə aparmasına gətirib çıxacaq. Yəni, tox olanda adam, fikir verin də, bir dənə insan acan kimi biraz yemək gec gələndə və yaxud bir neçə saat yemək yeməyəndə əsəblər gərilir, gərgin olursan. Nə idi o? Diyetə saxlayanda görsün, çox adam əsəb olur. Nə idi o? Yəni,
acılıq, yəni böyük böhran artıq dövlətlərin aqressiyasını çoxaltdı bir-birinə qarşı. Bu arada niyə oldu? Gedə indi qabaqda, yenə də görəcəyik. Deməli, üfüqdə qaranlıq da qeyd etmişik. Elə baxın, böyük böhran buna səbəb oldu. Millətlər cəmiyyətini deyir, zəifliyi 1931-ci ildən artıq özünü göstərməyə başladı. Onsuz da saya salan yox idi. Nəyə görə? Çünki 33-cü ildə Yaponiya, Almanya buranı tərk edib başlayacaqlar ağırlarına gələni eləməyə 33-cü ildə. Liviya məsələsi var idi. 1923-cü ildən burada İtalyanlar Liviyaya zülm eləyirdilər. Və bu hərəkat var idi. O hərəkata da kim rəhbərliyə edirdi? Ömər Muxtar. 1932-ci ildə Ömər Muxtarı əsir alacaqlar. Ümumiyyətlə, 23-32 bir-birinin əksidir də bu yerin dəyişəndə. O formada da yadda saxlaya bilərsiniz Liviya hərəkatını. 32-ci ildə hətta burada hərəkatı italyanlar yatırarkən Liviyada əhaliyə qarşı qanunsuz, yəni kimyəvi silahlardan belə istifadə etmiş və 2008-ci ildə özləri də bunu etiraf etmişdilər. Baş nazirəmin dövrü üçün Silvio Berlusconi 2008-ci ildə çıxışı var, deyir ki, biz bununla deməli, narahatlıq duyuruq və bunu etiraf edirik və həmçinin 2008-ci ildə Liviya ilə İtaliya arasında müqavilə imzalanır, saziş imzalanır, həmin müqavilə zamanı İtaliya bu proses zamanı günahkar olduğunu, səhv etdiyini, əhaliyə qarşı amansızlıq göstərdiyini etiraf etmiş və Liviyadan üzr istəmişdi. Nə zaman? 2008-ci ildə. Hə, gömrüyün artması qeyd etmişik. Bu nə ilə bağlı idi? Böyük böhranla. Böyük böhran dövlətlər artıq sərhədlər bağlayır, bəzisi qapalı rejimlərə keçir, gömrüklər artır. Bu zamanda nə baş verir? Gömrük artandan sonra əlavə xərcdir. Sən hardansa xam mal gətirirsənsə, əlavə xərc ödəyirsən, bu da xam mal tələbatı olan ölkələrə problem yaradırdı. Bunlardan da biri hara idi? Yaponiya idi. Ona görə də 30-cu illərdə Manchuriyaya işğal etdi, orada oyuncaq bir dənə rejim yaratdı. Manchuriyo dövlətdə deyirik. Yəni, Manchuriyanın tutmasıdır 30-cu illər. Və bu zaman o Yaponiya Millətlər Cəmiyyətinin etirazı və ona görə də 33-cü ildə Yaponiya Millətlər Cəmiyyətini tərk etdi. Bu, uzaq şərqdə Yaponiyanın etdiklərdir. İndi Avropanın göbəyində Almanya nələr eləyir, ona baxacaq. Almaniyada yenə 33-cü ildə nasistlərində Almaniya mövzusunda bunların bir hissəsini danışmışıq, amma yenə də gedirik. Almaniyada nasistlər 33-də hakimiyyətə gəldi, yəni Hitler, 34-dən bütün hakimiyyəti tam ələ alacaqlar və gələn kimi Millətlər Cəmiyyətindən çıxdı. Millətlər Cəmiyyətindən niyə çıxdı? Çünki o istədiklərini etməli idi, Versalın şərtlərini pozmalı idi, pozulacaqdı. Buna Millətlər Cəmiyyətindən təpki gələcəkdi, ona görə də çıxdı ki, rahat öz işini görsün. Və bu proseslər indi qarşıda reynə qoşun yeridilmə, bunlardan hamısından təkrar danışacaq. Bu proseslər də, yəni böhranın artması, yəni iqtisadi böhran, belə desək, böhranın açıqlanmasını izah eləmişəmsə, iqtisadi böhran gələcəkdə bir çox siyasi böhranlara da səbəb olmuş oldu. Dünyada böhran yayıldıqca diktaturaların sayı təbii ki artırdı, liberal demokratiya azalır, avtoritar rejimlər isə çoxalırdı xüsusilə 30-cu illərdə. Burada xəritədə bayaq qeyd elədim. Deməli, liberal demokratiya nədir? Bildiyimiz demokratiya, yəni hakimiyyətin xalq tərəfindən seçilməsi və xalq tərəfindən seçilən şəxsin və yaxud şəxslər tərəfindən və yaxud məclis tərəfindən idarə edildiyi bir cəmiyyət. Bu liberal demokratiyatı, avtoritar rejim isə nə idi? Bir nəfərin və yaxud bir qrup şəxsin əlində cəmləşən hakimiyyət. Burada xalqın səsi, xalqın mövqeyi nəzərə alınmır. Gedirik qabağa. Deməli, təhlükəlin böyüməsi. 1934-cü ildə Anşlüsdə ilk addım atıldı. Anşlüs nə idi? Avstriyanın Almaniyaya birləşdirilməsi. Hitler dinc oturmurdu. Hansı ki, adam deyəndə, Almaniya 1919-cu il Versal sülhündə nədən imtina etmişdi? Avstriya qarşı iddialarından, amma Hitler dinc oturmadı. Avstriya haradır? Baxın, bu hissədir. Deməli, Avstriyanı artıq birləşdirmək siyasəti yürüdəcək, Anşlüs deyilir buna və bu zamanda hələ ki 35-ci ildən hərbi mükəlləfiyyəti Hitler bərpa eləyəcək də, hələ ki əlində ordu yoxdur belə desək, hansı yolla hilələrlə, suiqəstlə necə Rusmanla daxilində vilayətləri qızışdırırdı bir-birinə qarşı, açıq etmirdi. Deməli,
Hitler də neynədi? 34-cü ildə bir sui-qəst təşkil elədi Avstriyan baş nazirinə. Amma yəni bu Anschluss da ilk addım etsə bu yolla birləşdirmək istəyirdi Avstriyanı özünə. Amma bu baş tutmadı. Bunun da qarşısını alandan bir də Mussolini oldu. Öz qoşunları ilə qoşunlarını yığdı, gəldi Avstriya sərhədlərində dayandı. Mussolini də harda idi? İtaliyada idi və burada qoşunlarını, yəni Avstriya dəstək məqsədindən çıxarır ora, Hitler biraz sakitləşir. Və biz görürük ki, Hitlerlə Mussolini hələ ki bir-birinə qarşıdılar. İndi görək bunların yaxınlaşmasına səbəb nə olacaq? Qarşıda baxacağıq ona. Deməli bu Çexoslovakiyanın təhlükəsizliyi təmin olunur və 35-ci ildə Streza konfransı toplanılır. Daha doğrusu Hitler bunu yazını qeyd eləyək. Bayaq yuxarıda da dedim. Hərbi mükəlləfiyyəti bərpa eləyəcək artıq. Bu da biraz təhlükə yaranacaq. Həm belə desək ki, artıq Versalın bir şərti də pozuldu. Qoşun saxlaya bilməzdi. Amma bunu da etdi. Və 1935-ci ildə Strezada konferans toplandı. Konferansda hansı məsələ müzakirə olunacaqdı? Almaniyanın Versal müqaviləsinin imtina etməsi məsələsi. Yəni, bu niyə belə eləyir? Buna qarşı biz nə eləyək? Kimlər var idi burada? Fransa, əsasən İngiltərə, İtaliya. Hansılar? Deməli, Fransa, İngiltərə, İtaliya. Bunlar burada toplandılar ki, neynəsinlər? Streza konferansında, yəni Almaniyanın Versaldan imtina etmə məsələsini müzakirə eləsinlər. Həmsinin Avstriyaya bir təcavüzü də olmuşdu Almaniyanın. Bu özü də Versaldan imtina sayılırdı. Ona görə də bu konferansda uzun sözün qısası Avstriyanın bütövlüyü təmin olundu. Amma Almaniyanın silahlanması ilə bağlı bir heç nə eləmədilər. Yəni, Almaniya silahlanmasına reaksiya vermədilər. Amma Avstriya konferansında Avstriyanın təhlükəsizliyi təmin olundu. Hə, Hitler dayanarmı? Silahlanıb, silahı hər şeyində görür ki, bunlar da o qədər reaksiya vermirlər. Görsünüz, bütün konferanslarda əsas yer alanlardan İngiltərə, Fransa. Bayaq nə dedik? ABŞ-ın təzirçiliyi siyasəti bu iki dövləti dünya siyasətində ön plana çıxarmışdı. Bunlar da üzünə gözünə buluyurdu, yaxşıca yürüdə bilmirdilər öz siyasətlərini. Və 1936-cı ildə hansı ki, yenə də Versal sülhünə əsasən ora silahsızlaşmalı idi, neynədir? Reynə qoşun çıxardı Hitler. Və bu yenə də İngiltərə-Fransa deyirik. Baxın, İngiltərə-Fransa buna ədayan yazmışam. Yəni, qıraqdan ədayan eləmə. Qıraqdan şifahi xəbərdarlıq elədilər, başqa heç nə eləmədilər. Hitler də dedi ki, o kişi, nə qəşəydi bu. Elə bir qurdan biraz çıqqıldadırlar, sonra da sakit oyanlara yaladı ki, tutum da elə, irəliyim da. Yəni, əslində, üzr istəyirəm, bu dövlətlərin etinasızlığı, Hitlerin bir növdə ciddiyə almamaları gətirib o dünya müharibəsinə çıxaracaq. Və indi keçək başqa bir faşist dövlətinə, İtaliya. İtaliyada 35-36-cı illərdə Efiopiyanı ələ keçirdi və bu zaman İngiltərə, yenə İngiltərə-Fransa mövqəsi, İngiltərə-Fransa İtaliyaya kəskin etirazlarını bildirdilər. İtaliyada dedi, nə oldu? Strezada bir yerdə idi, indi belə oldu. Mən Efiopiya girəndə heç Hitler Reynə qoşun çıxaranda bu qədər qışqırmırdı üstümüzə, Hitlerin üstünə. Nə oldu? Ona görə də küsdü onlardan və yaxınlaşdı kimə? Hitlerə. Bayaq yuxarıda nə dedim? Dedim ki, bu Mussolini Hitlerə qarşı idi. Nə oldu bunların yaxınlaşma? Bunların yaxın, yenə də İngiltərənin, Fransanın fərqsiz mövqeyi, siyasəti bu iki qarşı duranı bir-birinə yaxınlaşdırdı. Və 1936-cı ildə bunların arasında bir ittifaq da yaradıldı. Artıq yaxınlaşdılar. İndi Polad Pakta qarşıda imzalayacaqlar. Amma 36-da nə edilər? Bunlar bir-birinə yaxınlaşdılar, məlum məsələyə görə. Və 36-cı ildə həmçinin Antikomintern Pakt imzalandı. Komintern nə deməkdir? Almaniya mövzusunda da səhv eləmirəmsə bunu demişdi. Komintern SSRİ tərəfindən yaradılmış kommunist ideologiyasına xidmət edən bir beynəlxalq təşkilat idi. Yəni, bunun fəaliyyətinin genişlənməsinə, təbliğatına qarşı bir təşkilat yaratdı. Yəni, kommunizmə qarşı görürsünüz, faşizmlə kommunizm də əslində qarşı-qarşıyadır. Yenə də bunlar Almaniya, İngiltərə, Fransanın fərqsizliyinə görə yaxınlaşacaqlar, gələcək orada. Deməli, Antikomintern Pakt ilk olaraq kimlər arasında imzalandı? Almaniya və Yaponiya arasında məqsəd nə idi? Kommunist ideologiyasının yayılmasının qarşına almaq, ona qarşı bir cəmbarizə aparmaq. Sonralar İtaliyada
Macaristan, İspanya və digər dövlətlər də bu, yəni kommunizmə qarşı olan dövlətlər də buna, bu Antikominterin pakta qoşulacaqlar. Buranı bir daha şərh eləyib, deməli, 35-36-cı illərdə Efiopiyaya qoşun çıxarmasını İngiltərə Fransaya etiraz etdiyinə görə İtaliya getdi Almaniya ilə yaxınlaşdı, yəni Mussolini Hitler ilə yaxınlaşdı və bu zaman onların arasında pakt, yəni bir ittifak müqaviləsi imzalandı. Nə zaman? 36-cı ildə. 36-cı ildə həmçinin Almanya və Yaponiya arasında Antikominterin pakt imzalandı. Bir müddət sonra İtaliya, Macaristan, İspanya kimi digər dövlətlər də bura qoşuldu. İndi İspaniyanın özündə də faşistlərin hakimiyyətə gəlməsi olacaq. İspaniya vətəndaş müharibəsində ondan danışacaq. Gedirik qabağa. Elə İspaniya vətəndaş müharibəsinə gəlirik. Arxada nəsə demədiyim bir şey qalmadı ki, bir saniyə. Yox. Deməli, İspaniya vətəndaş müharibəsi kimlər arasında idi? Demokratlarla faşistlər arasında baş verirdi. Necə baş verir? Neçənci illərə əhatə etdi? 1936-1939-cu illəri. Kimlər arasında? İtaliyada demokratik rejimli, belə deyə, yönümlü, demokratik xalq cəbhəsi hakimiyyətə gəlmişdi. Bu xalq cəbhəsinin hakimiyyətinə qarşı Franco'nun, yəni Francisco Franco'nun rəhbərliyi ilə faşistlər qiyam etdilər. Kimlər? Faşistlər. Ona görə də bu müharibə başladı 36-cı ildə, yəni Respublikaçılarla, yəni xalq cəbhəsi ilə faşistlər, yəni Franco arasında. Bu, indi burada məntiqən düşünsək, Almanya kimi dəstəkləyəcəkdi? Təbii ki, faşistləri dəstəkləyəcəkdi. SSR isə Almaniyanın əksinə olaraq Respublikaçıları dəstəkləyəcəkdi. İndi bax, bu iki yazını oxuyacam. İki tərəfin bir-biri haqqında dediklərdi, baxacaqsınız özünüz orada. Və liberal demokrat ölkələr isə buna sustular. Dinmədilər, müharibə istəmədilər. Görsünüz, yenə də onların susması başqa bir münasibətdə bu, deməli, İspaniya vətəndaş müharibəsi, dünya müharibəsinin ayaq səsləri hesab olunur və 1939-cu ildə faşistlər qələbə qazandı və nə baş verdi İspaniyada? Faşizm demokratiyaya qalib gəldi. Bunun da səbəbçilərindən biri həmin o, liberal demokratların susması idi, qarışmadılar. Dedilər, bizdik deyil, özləri bilərlər. Amma qarışanlar kimlər oldu? Faşistləri Almanya, hətta İtaliyada faşist idi, indi yazıdan görəcək, yardım etdi. SSR-i isə respublikaçılar dəstəklədi. İndi baxın, İspaniyada hansı ərazidə? Baxın, bu hissədə də. Deməli, SSR-i də yardım eləyir və faşist dövlətləri, əsasən Almaniyada bura dəstək verir. Elə İtaliyanda dəstək verdiyini görə bilirik. Baxaq, nə deyir? Parisin Səsi qəzeti 1936-cı il Moskvanın nəzarətindəki Sovet çevrilişi ilə xalq cəbhəsinin, bu faşistlərin yazısıdır. Bu yuxarıda oxuduğum İspaniyada faşist rejiminin yazısıdır. Xalq cəbhəsi haqqında nə deyirlər? Demokratlar idi da xalq cəbhəsi. Onlar haqqında faşistlər nə deyir? Deyir ki, Moskvanın nəzarətindəki çevriliş, yəni xalq cəbhəsi Sovet Rusiyasının SSR-nin dəstəyi ilə hakimiyyətə gəlib. Demək, Sovet İttifaqına kölə olmamaq üçün üsyan edənlər arasındakı müharibə. İspaniya xalq cəbhəsinin maskası altında baş verir. Bildiniz də, indi məzmunu dedim. Yəni, xalq cəbhəsini Sovetlərin bir köləsi, onların bir qurduğu rejim adlandırırdı faşistlər. Əvvəlki dövrdən fərqli olaraq siyasi hakimiyyəti ələ keçirmək üçün mübarizə aparan iki qrup artıq yoxdur. Bugün Moskva barbarlığı ilə qərb sivilizasiyası arasında bir müharibə var. Bolşevik tərəfdarı cəbhə iqtidarı ələ keçirərək müharibə aparır, güllələyir, talan edir və yandırır. Din əleyhinə qəzəbi isə sərhəd tanımır. İndi isə xalq cəbhəsinin bunlar haqqında dediyinə baxaq İspaniyada 36-cı il. Deyir ki, Madrid müqavimət göstərir. İspaniyanın paytaxtıdır da. Madrid müqavimət göstərir. Bildik də, bildik ki, buradan. Bu uşaq qatillərinə ən güvəndikləri cüzləri olan faşist Alman və İtalyanların, baxın görürsünüz, Alman və İtalyanların faşist idi da ikisi də, Almanya, İtaliya. İspaniyada da faşist rejimi qurulacaq. Faşistlər qələbə qazaraq 39-da. Komandanlığındakı xarici muzdulu əsgərlərdən ibarət bu millətçilərə tərif yağdıranlar da Madridin müzəffər müdafiəsi qarşısında çaşqın qalıblar. İspaniya müstəqilliyinin qəhrəmanları Fransanın köməyini alacaqdır. Madrid azadlığın
Verdeninə çevrilmişdir. Fransızlar könüllülərin əslində onların azadlığı üçün vuruşduqlarını, beynəlxalq briqadaların, cəsur döyüşçülərin onlar üçün əks hücuma keçdiklərini hiss edir. Orada ölənlər İspanya, Hitler və Mussolini'nin cəbhəxanası olmasın, müharibə sizin ölkənizə gəlməsin deyə ölürlər. Yəni bu bir təbliğat idi ki, yəni deyir ki, burada döyüşənlər İspanyanı xilas edirlər ki, yəni faşistlər burada möhkəmlənməsin ki, bu müharibə sizin də ölkələrə yayılmasın, faşistlərin bu iddiaları. Amma nə oldu? Sustular deyənə əslində yayıldı. Hitler bütün dünyaya meydan oxumağa başlayacaq sonraki dövrdə. Ona görə də biz bunu nə deyirik? Müharibənin ayaq səsləri, yəni SSR demokratları dəstəklədi, bunlardan da gördük. Faşistləri almanlar dəstəklədi, nəticədə 39-cu ildə faşistlər qələbə qazandı, yəni faşizm demokratiya üzərində qələbə çaldı. Gəlirik qabağa. Sakitləşdirmə siyasəti, hələ bir utanmaz-utanmaz sakitləşdirdilər də. Görək necə? Hə, Hitlerin beynindən çıxmayıb Avstriyanın birləşdirilməsi, amma 38-ci ildə bunu elədi. 38-ci ildə bunu eləyəndən sonra hədəf aralacaqdı Sudet vilayəti Çexoslovakiyanın. Çexoslovakiyada bu hissədir, yenə də Almaniya ilə sərhəddir. İndi bunun ərazisində iki dövlət var. Çexiya, Slovakiya. Çexiya, Slovakiya. Həmişə müasir xəritədə bunu bir daha sizə deyəcəm. Asan yadda saxlamaq üçün deyirik. Baxın, Almanya, bu xətti deyirik də İspanya, Fransa, Almanya, Polşa, Rusiya. Bu xətt getdiyi bir xətt çəkirdi. Həmişə nə inirdi? Elə yadda saxdı. Sonra nə inirdi? Çexiya, Slovakiya, Avstriya, Macaristan alt-alta gedir. Çexiya, Slovakiya, Avstriya, Macaristan, Rumuniya, Bolqaristan və s. İndi onları da hamısını birdən deyib tam beynimizi qarışdırmaq istəmirəm. Deməli, Avstriya ilhaq edildi. Sudetə iddiası, deməli, Münhen konferansı keçirildi 1938-ci ildə. Yəni, artıq Avstriyadan sonra hədəf haradır Sudet vilayətidir. Çexoslovakiya məxsus. Və burada Münhen konferansı və yaxud Münhen sövdələşməsi də deyirlər buna. Hansı dövlətlər iştirak etdi? Almanya, İtaliya, Fransa, İngiltərə. Baxaq, Almanya, İtaliya, Fransa, İngiltərə. İki faşist, iki də adda, belə deyək də, dünya söz sahibi güya idilər, amma heç nə diləmədilər. Deməli, burada Çexoslovakiyanın Sudet vilayətinin İlhaqına İngiltərə və Fransa göz yumdu. Hətta deyir ki, İngiltərə Fransa öz müttəfiqləri Çexoslovakiyanı tərk etdilər. Və nəticədə də 39-cu ildə neynədi? Hitler həmin o ərazini, yəni Sudet vilayətini ilhaq etdi. Nəyə görə deyir öz müttəfiqləri? Baxın, Çexoslovakiya, bax rəncilərindən saydıq da bayaq. Fransa, Almanya, İngiltərə. Eyni müttəfiqdilər. Almanya, İtaliya. Münhen konferansında da Almanya, İtaliya, Britaniya, Fransa var. Görürsünüz ikisi. Çexoslovakiya bunlar dəstəkləməli olduqları halda. Neynədilər? Onu tərk etdilər və 39-cu ildə də nə baş verdi? Hitler Çexoslovakiyanı da ilhaq etdi. Bu Hitlerin ilk dəfə idi ki, Almanlar yaşamayan bir ərazini ilhaq etməsi idi. Və nəhayət, həmin bu sakitləşdirmə siyasəti ki, deyirik Münhen, uğursuzluqla nəticələndi. Faciəsi sonralar özünü göstərəcək dünya müharibəsində. Və Hitler 1939-cu ildə Polad Pakt imzaladı İtaliya ilə. Nə zaman? 1936-cı ildə bunlar niyə yaxınlaşdı dedi, ittifaq yaratdılar. 39-cu ildə isə nə oldu? Aralarında Polad Pakt imzalandı. Polad Pakt nə idi? Bir-birinə hərbi yardımı nəzərdə tuturdu. Və burada nə qeyd olunur? Baxın, bunu da oxuyaq. Deyir ki, Avstriyanın ilhaqı Hitlerin böyük reyxi yaratmaq proqramını tətbiq etməyə başlayanda istifadə etdiyi üsulu anlamağımıza kömək edə bilər. Bu üsul daxili və xarici zasullardan istifadə edərək ələ keçiriləcək ölkəni qarışdırmağa və mərhələlər olaraq təhrik etməyə əsaslanır. Gördük də, Anşlusun ilk addımı nə idi? Suiqəst, daxili problem yaradırdı. Bu casusların təşkil etdiyi hadisələr Gebbelsin rəhbərliyi ilə Hitlerin dostlarındadır. Beynəlxalq böhran yaratmaqla vəzifələndirilmiş Alman mətbuatı tərəfindən təbliğ edilir. Daha sonra Hitler məsələyə qarışır və Alman ailəsinin bir qolu olaraq qəbul etdiyi xalqın taleyinə laqeyd qalmayacağını elan edir. Ordu hansısa bir bəhanə ilə səhnəyə çıxır.
Avstriyanın ilhaqı beynəlxalq vəziyyətin başqa bir xüsusiyyətini, yəni almanların güc nümayişi qarşısında böyük dövlətlərin reaksiyasının zəifliyini bir daha aşkara çıxardı. Bu zəiflik sülh tərəfdarı olmaqla izah edilə bilər. Mussolini Hitlerlə dost oldu. Avstriyanın ilhaqına qarşı çıxmayacaq. Fransa isə böhran içindədir. Bu nə deməkdir? Yəni, bu Münhen sövdələşməsində əslində İngiltərə Fransa dedilər ki, bizim əhalimiz sülh istəyir, müharibə istəmirlər, onca biz sakitləşdirməyə çalışacaq Almaniyanı, ona görə eybi yoxdur, Sudeti də tutsun. Elə 30-cu illər başlayandan eybi yoxdur deyə-deyə görün nə qədər problem yaratdınız siz. Gedirik qabağa və üfüqdə müharibə görünür, özdə necə görünür, açıq gözlə, heç binoklada ehtiyac yoxdur. 39-cu ildə Hitler Sudeti də tutub, adam da... Qarışan yoxdur da işinə gözünə. Artıq belə deyək ki, burada da Sudet təxmini bu hissələrdə tutub və İtaliya ilə 39-da pakt imzalayıb başladı. Hara? Polşiya ərazi iddiası eləməyə. Bu müharibə başlayır artıq. Polşiya, neynədim mən? Polşiya müharibə burada başladı deyəsən. Hə, Polşaya müharibə elan etdi, ərazi iddiası 39-cu ildə. Yenə də deyirik, İtaliyadan pakt imzaladı, Sudetə göz yumdular, Avstriyanı birləşdirib, hədəfdir da Polşa. Bu zaman İngiltərə və Fransa dedilər ki, SSR ilə ittifaq yaradaq. Biz SSR ilə yaxınlaşaq, bu Polşaya Hitler problem yaradacaq. Bir də xəbər tutdular ki, sən demə Hitlerlə, Stalin, yəni faşistlərlə, sovetlər, kommunistlər bir sazış imzalayıblar. Molotov-Ribbentrop paktı. Hamı şoka düşdü ki, iki bir-birinə qarşı rejim necə yaxınlaşdı? Almaniya mövzusunda, Rusiya mövzusunda da danışmışam bunun haqqında. Bu pakt nə idi? Yenə də Polşanın bölüşdürülməsini nəzərdə tuturdu. Əslində bunlar güya ki, Polşaya qarşı SSR ilə yaxınlaşmaq istəyir. Amma artıq Almaniya ilə Stalin... Razılığa gəlmişdilər Hitlerdən Stalin Polşanın bölüşdürülməsinə bağlı. Həmin o, indi qarşıda qış müharibəsi deyirik, həmin sazişdən sonra Stalin öz yoluna gedir, belə desə, Hitler öz yoluna, amma indi sonra dünya müharibəsinin hücumu olacaq, o başqa məsələdir. Deməli, nə baş verdi? Ümumi buradan nə nəticə çıxarsaq? ABŞ-ın təcridçi siyasəti İngiltərə və Fransanı bu dövr üçün dünya siyasətində ön plana çıxardı, amma bunlar da fərsi siyasət yürütdülər. Bəzən yersiz sakitləşdirmə siyasəti yürütdülər. Bu da nəticədə Hitlerin və onun tərəfdarlarının əl-qolunun daha da genişlənməsinə səbəb oldu və elə 39-cu ildə sentyabr ayında növbəti bir dünya müharibəsinin başlanmasına səbəb oldu. Bununla bağlı dərsimiz bu qədər. Uğurlar ərdinizə.